Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 25 oktyabr saat 12 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radarın müşahidə dairəsində yerləşən ərazilərdə dəyişkən bulutlu, əsasən yağmursuz hava şəraitini müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Yaxın 2 saat ərzində Abşeron hızı, Quba-Haçmaz, Dağlıq-Şirvan iqtisadi rayonlarının ərazisində hava şəraitinin dəyişkən bulutlu, arabir zəif yağıntılı keçəcəyi gözlənilir.